Müdafiə Nazirliyinin saylı hərbi hissəsinin hərbi qulluqçusu əsgər Əliyarov Riyad Məmmədoğlu iyunun 13-də Kəlbəcər rayon ərazisində elektrik cərəyanının vurması nəticəsində ölüb. Bu barədə hərbi prokurorluqdan məlumat verilib. Bildirilib ki, Kəlbəcər hərbi prokurorluğuna daxil olmuş məlumat əsasında əməkdaşlar tərəfindən hadisə yerinə və meyitə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb. İzahatlar alınıb, müvafiq ekspertizalar təyin edilib və digər zəruri hərəkətlər icra edilib. Fakt üzrə Kəlbəcər hərbi prokurorluğunda araşdırma davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən fakta hüquqi qiymət verilməsi təmin olunacaq. Hərbi prokurorluğun rəhbərliyi səbəbindən asılı olmayaraq istənilən ölüm faktının araşdırılmasını nəzarətə götürür və hər tərəfli tam və obyektiv araşdırma aparılması təmin olunur.